Damla Neşriyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 40, sual 1. Bu sualımız toplamaya aid məsələlər bölməsinə aiddir. Uşaqların cəmi neçə qələmi var? Deməli, 1-ci məlumatda göstərilir ki, bunlar mənim qələmimdir. Burada 1, 2, 3. 3 qələm vardır. Qeyd edək, 3 qələm. 2-ci məlumatda göstərilir ki, bunlar da mənim qələmimdir. Deməli, burada 1, 2, 3, 4, 4 qələm vardır. 4 qələm. Deməli, biz nə etməliyik? Uşaqların cəmi neçə qələmi olduğunu tapmaq üçün hər iki uşağın qələmlərinin cəmini tapmalıyıq. Yəni, 3 üstə gəl 4 məsələsini həll etməliyik. 3 üstə gəl 4 bərabərdir 7-yə. Deməli, uşaqların cəmi 7 qələmi vardır. İndi isə bəndlərə baxaq. Hansı bənddə 7 ədəd qələm təsviri varsa, o bəndi doğru bənd kimi götürək. A bəndinə baxaq. 1, 2, 3, 4, 5, 6, 7. Burada 7 qələm təsviri var. Deməli, bu doğrudur. B bəndi. 1, 2, 3, 4, 5. Burada 5 qələm təsviri var. Bu yanlışdır. C bəndi. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Burada 9 qələm təsviri var. Bu da yanlışdır. Uşaqların cəmi 7 qələmi var. Ona görə də A bəndində 7 qələm təsviri olduğuna görə doğru cavab A bəndi. Damla Nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 40, sual 2. Bu sualımız toplamaya aid məsələlər bölməsinə aiddir. Əvvəlcə 4 gül, sonra isə 5 gül dərdimsə, məndə neçə gül oldu? Deməli, əvvəlcə 4 gül dərib, sonra 5 gül. 4 və 5-i toplayırıq, ümumi 9 gül dərdiyini tapdıq. Yəni, əvvəlcə 4 gül dərib, sonra 5 gül dərib, 4 və 5-i topladıq, ümumi 9 gül dərdiyini müəyyən etdik. Hansı misalın cavabı ilə məsələnin cavabı eynidir? Yəni, biz elə bir misal tapmalıyıq ki, onun da nəticəsi 9-a bərabər olsun. A bəndində 9 üstə gəl 1 misal verilib, 9 üstə gəl 1 10-a bərabərdir, bu yanlışdır. B bəndə 7 üstə gəl 2 9-a bərabərdir, bu doğrudur. Bu misalın nəticəsi də məsələnin nəticəsi ilə eynidir. C bəndə 5 üstə gəl 5 10-a bərabərdir, bu da doğru deyil. Doğru cavab B bəndə. Damla Nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 40, sual 3. Bu sualımız toplamaya aid məsələlər bölməsinə aiddir. Mən hər gün 5 səhifə nağıl oxuyuramsa, 2 günə neçə səhifə oxuyaram? Deməli, hər gün 5 səhifə oxuyur və bizdən 2 günə neçə səhifə oxuduğu soruşulur. Yəni, hər gün, yəni birinci gün 5 səhifə oxuyub. Çünki hər gün 5 səhifə. Deməli, ikinci gündə 5 səhifə oxuyacaqdır. Əgər hər gün 5 səhifə oxuyursa, həm birinci, həm də ikinci gün 5 səhifə oxuyacaqdır. Deməli, 2 günə cəmi neçə səhifə oxuduğunu müəyyən etmək üçün 5-i 5 ilə toplayırıq. Yəni, həm birinci gün, həm də ikinci gün oxuduqlarının cəmini tapırıq. 5 üstə gəl 5 bərabərdir ona. Deməli, 2 günə cəmi 10 səhifə kitab oxuyacaqdır. Doğru cavab C bəndi. Damla Nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 40, sual 4. Bu sualımız toplamaya aid məsələlər bölməsinə aiddir. Zalda nöqtələr qədər uşaq var idi. Bunlardan nöqtələr qədər uşaq futbol, digər uşaqlar isə şahmat oynayırdı. Biz nöqtələrin yerinə hansı ədədlərin yazılmalı olduğunu tapmalıyıq. Bunun üçün bəndlərə baxaq. Məsələn, A bəndinə nəzər salaq. Əgər A bəndindəki ədədlər nöqtələrin yerinə qoysaq, məsələnin doğru olmadığını yoxlayaq. Əgər birinci nöqtələrin yerinə 9-u qoysaq, yəni zalda 9 uşaq var idi, bunlardan 7 uşaq futbol, 6 uşaq isə şahmat oynayırdı. Bu zaman doğru olmaz. Çünki birinci ədəd digər ikisinin cəmi qədər olmalıdır. Yəni, məsələn, 9 uşaq var, daha sonra 6 futbol, 3-ü şahmat oynayır. Belə desək, olardı. Yəni, digər 2 ədəd 9-u əmələ gətirməlidir. Amma burada digər 2 ədəd 9-u əmələ gətirmir. Deməli, bu yanlışdır. B bəndi. Zalda 10 uşaq var idi. Bunlardan, deməli, 8-i futbol, 2-si
şahmat oynayırdı. Bu doğru olar. Çünki 8 və 2-nin cəmi 8 üstə gəlir 2 bərabərdir 10-a. İlk ədədimizi əmələ gətirir. Deməli, B bəndi doğrudur. İndi C bəndinə baxaq. Burada ilk ədəd 7-dir. Digər ikisi 7-ni əmələ gətirmir. 6 üstə gəlir 2 8 ədədir. Deməli, burada da doğru ədədlər verilmir. Doğru ədədlər B bəndindədir. Yəni, zalda 10 uşaq var idi. Bunlardan 8 uşaq futbol, 2 uşaq isə şahmat oynayırdı. Doğru cavab B bəndi. Damla nəşriyyatı, 1-ci sinif riyaziyyatı, yarpaq test kitabı, səhifə 40, sual 5. Bu sualımız toplamaya aid məsələlər bölməsinə aiddir. Bir evin tikintisində 4 fəhlə, o bir evin tikintisində isə bundan 2 nəfər çox fəhlə işləyir. İkinci evin tikintisində neçə nəfər fəhlə işləyir? Deməli, qeyd edək. Birinci ev, özümüz üçün məsələ şərti quraq. Birinci ev 4 fəhlə. 4 fəhlə. İkinci evdə isə, bundan 2 nəfər çox fəhlə işləyir. Yəni, 4 üstə gəl 2 bərabərdir 6. İkinci evdə 6 nəfər fəhlə işləyir. Və bizdən də soruşulur ki, ikinci evin tikintisində neçə nəfər fəhlə işləyir? Deməli, 6 nəfər fəhlə ikinci evin tikintisində işləyir. Doğru cavab B bəndi. Damla nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 40, sual 6. Bu sualımız toplamaya aid məsələlər bölməsinə aiddir. Bacımla mən əkizik. Mənim 5 yaşım varsa, bizim yaşlarımızın cəmi neçədir? Biz bilirik ki, əkiz insanların yaşları eyni olur. Yəni, onlar eyni gündə, eyni ildə anadan olurlar. Əgər qızlardan birinin 5 yaşı varsa, deməli, digərinin də 5 yaşı var. Və bizdən tələb olunan onların yaşlarının cəmini tapmaqdır. Yəni, biz 5 üstə gəl 5 cəmini tapmalıyıq. Hər iki qızın 5 yaşı var. Onların yaşları cəmi isə 5 üstə gəl 5, 10-dur. Deməli, doğru cavab A bəndi. Damla nəşriyyatı, 1-ci sinif riyaziyyatı, yarpaq test kitabı, səhifə 41, sual 7. Bu sualımız toplamaya aid məsələlər bölməsinə aiddir. Yaşım 7-dən 2 vahid azdır. 2 ildən sonra neçə yaşım olacaq? Biz əvvəlcə məsələnin ilk hissəsini həll edək. Yaşım 7-dən 2 vahid azdır deyilsə, deməli 7-dən 2 çıxmalıyıq. 7 çıx 2 bərabərdir 5-ə. Deməli, onun yaşı 5-dir. İndi isə məsələnin ikinci hissəsinə baxaq. 2 ildən sonra neçə yaşım olacaq? 2 ildən sonra onun neçə yaşı olacağını tapmaq üçün 5-in üzərinə 2 gəlirik. Yəni, onun yaşının üzərinə 2 gəlirik. Bu zaman 7 ədədini alırıq. Deməli, onun 2 ildən sonra 7 yaşı olacaq. Doğru cavab B bəndi. Damla nəşriyyatı, 1-ci sinif riyaziyyatı, yarpaq test kitabı, səhifə 41, sual 8. Bu sualımız toplamaya aid məsələlər bölməsinə aiddir. 8-9-cu sualları verilənlərə əsasən cavablandırın. Mənim 3 gəlinciyim, 4 topum var, bunu səma deyir. Nigar isə deyir ki, mənim 2 gəlinciyim, 5 topum var. Sual belədir, rəfiqələrin cəmi neçə gəlinciyi var? Deməli, əvvəlcə səmanın gəlinciyinin sayına diqqət edək, səmanın 3 gəlinciyi var, kənarda qeyd edək. Nigarın isə 2 gəlinciyi vardır. Deməli, onların gəlinciklərinin ümumi sayını tapmaq üçün 3 üstə gəl 2 misalını həll etməliyik. 3 üstə gəl 2 bərabərdir 5-ə, deməli, onların cəmi 5 gəlinciyi var. İndi isə bəndlərə baxaq. Hansı bənddə 5 gəlincik təsviri varsa, deməli, doğru cavab odur. A bəndində 1, 2, 3, 4, 4 gəlincik təsviri var. Bu yanlışdır. B bəndində 1, 2, 3, 4, 5, 5 gəlincik təsviri var. Bu doğrudur. C bəndində 1, 2, 3, 4, 5, 6, 7, 7 gəlincik təsviri var. Bu da yanlışdır. Doğru cavab B bəndi. Damla nəşriyyatı, 1-ci sinif riyaziyyatı, yarpaq test kitabı, səhifə 41, sual 9. Bu sualımız toplamaya aid məsələlər bölməsinə aiddir. 8-9-cu sualları verilənlərə əsasən cavablandırın. Sualımız belədir. Məlumatlardan hansı doğrudur? A bəndi. Nigarın oyuncaqları səmanın oyuncaqlarından azdır. Nigarın oyuncaqlarına diqqət edək. Nigarın 2 gəlinciyi
5 topu var. Deməli 2 üstə gəl 5 bərabərdir 7. Nigarın cəmi 7 oyuncağı var. Səmanın gəlincik oyuncaqlarını sayaq 3 gəlinciyi 4 topu var. Deməli 3 üstə gəl 4 bərabərdir 7. Deməli Səmanın da 7 oyuncağı var. Bu oyuncaqların sayı, yəni Səma ilə Nigarın oyuncaqlarının sayı bərabərdir. Amma A bəndində deyilir ki, Nigarın oyuncaqları Səmanın oyuncaqlarından azdır. Bu yanlışdır. Bizdən doğru olan məlumat soruşulur. B bəndi, Nigar Səmaya bir top versə, özündə 4, Səmada 5 top olar. Deməli, Nigarın top sayı 5-dir. Əgər Nigar Səmaya bir top versə, bu zaman Nigarda 4 top olacaq, Səmada 5 top olacaq. İndi bəndimizə baxaq. Nigar Səmaya bir top versə, özündə 4, Səmada 5 top olar. Bəli, bu doğrudur. C bəndi Səmanın gəlinciyi, Nigarın gəlinciyindən bir vahid azdır. Deməli, Səmanın 3 gəlinciyi var, Nigarın 2 gəlinciyi var. Səmanın gəlinciyinin sayı Nigarınkindən bir vahid az deyil, bir vahid çoxdur. Deməli, C bəndi də yanlış məlumatdır. Doğru məlumat yalnız B bəndindədir, ona görə doğru cavab B bəndi. Damla nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 41, sual 10. Bu sualımız toplamaya aid məsələlər bölməsinə aid olan açıq tipli tapşırıqdır. Ayanın 3 yaşı var, Aylin isə ayandan 2 yaş böyükdür. Uşaqların yaşlarının cəmi neçədir? Biz əvvəlcə kənarda özümüz üçün məsələ şərti quraq. Ayanın 3 yaşı var, ayan 3. Aylinin yaşını hesablamaq üçün Ayanın yaşının üzərinə 2 gəlmək lazımdır. Çünki Aylin ayandan 2 yaş böyükdür. Deməli, qeyd edək Aylin 3 üstə gəl 2 bərabərdir 5. Aylinin də 5 yaşı var. Və bizdən soruşulur ki, uşaqlarının yaşları cəmi neçədir? Deməli, Ayanın yaşı 3-dür. Aylinin yaşı 5-dir. 3 üstə gəl 5 bərabərdir 8. Deməli, uşaqların yaşlarının cəmi 8-dir. Damla nəşriyyatı, 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 41, sual 11. Bu sualımız açıq tipli tapşırıqdır, toplamaya aid məsələlər bölməsinə aiddir. Verilmiş ədəd evinə uyğun məsələ qurun. Deməli, bizə bir ədəd evi verilib. Bu ədəd evində 2 dənə 4 ədədi göstərilib. Və biz buna uyğun məsələ qurmalıyıq. Məsələ qurarkən, siz, mən sadəcə bir nümunə göstərəcəm. Amma siz mənim göstərdiyim nümunədən kənar, mövzu baxımından başqa bir məsələ də qura bilərsiniz. Deməli, mən məsələ qurmaq üçün ədəd oxundan istifadə edəcəyəm. Belə bir məsələ quraq ki, əvvəlcə şərtini yazaq. Deməli, ədəd oxunda... Ədəd oxunda, oxunda göstərilmiş ədədin elə tərkib hissələrini tapın ki bu hisseler eyni bir ədəd olsun. İndi bir ədəd oxu çəkək. Ədəd oxumuzu kənarda qeyd edək. Deməli, bu 0-dır, bu 10-dur. Qeyd etdik. İndi burada 8-i göstərək. 8. Biz bunu qeyd edirik. Deməli, məsələmizin şərtinə uyğun bir təsvir də verdik. Ədəd oxumuzu qeyd etdik. Ədəd oxunu müəyyən hissələrə bölək. Ədəd oxumuzu müəyyən hissələrə böldük və ədəd oxunda 8 ədədi göstərilib. Şərtimiz də budur ki, ədəd oxunda göstərilmiş ədədin elə tərkib hissələrini tapın ki, bu hissələr eyni bir ədəd olsun. Biz bilirik ki, 8-in tərkib hissələri neçədir? 3 və 5-dir. Məsələn, 2 və 6-dır, 0 və 8-dir, 1 və 7-dir. Amma bunların heç biri doğru cavab olmaz. Çünki bizim şərtimizdə belə bir məqam var ki, deyilir ki, tərkib hissələr eyni bir ədəd olsun. Məsələn,
4 ve 4 her ikisi eyni ədəddir, həm də 8-in tərkib hissələridir. Deməli, bizim ödədiyimiz, verdiyimiz bu şərt həm bizə verilən bu təsviri ödədi, həm də bizim qeyd etdiyimiz bu təsviri ödəmiş oldu. Yəni, verilən təsvirə uyğun bir məsələ qurduq. Yenə də qeyd edirəm. Mənim qurduğum məsələ ədəd oxu ilə bağlıydı. Siz isə tamamilə başqa bir mövzuda məsələ qura bilərsiniz. Əsas şərt budur ki, verilən təsvirə uyğun bir məsələ olsun. Damla nəşriyyatı 1-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 41, sual 12. Bu sualımız toplamaya aid məsələlər bölməsinə aid olan açıq tipli tapşırıqdır. Hesablayın. Bizə 2 masa təsviri verilib. Şərt budur ki, 2 masanın üzərində cəmi neçə kitab olduğunu tapaq. 1-ci masanın üzərində 1, 2, 3. 3 kitab var. Kənarda qeyd edək. 1-ci masa. 1-ci masa, deməli 3 kitab. 2-ci masanın üzərindəki kitabları sayaq. 1, 2, 3, 4, 5. 2-ci masada, 2-ci masa, 5 kitab. Deməli, bizdən soruşulur ki, 2 masada cəmi neçə kitab var? Cəmi tapmaq üçün 1-ci masadakı kitabların sayı ilə 2-ci masadakı kitabların sayını toplayırıq. 5 üçüsə gəl, 5, 8. Deməli, 2 masanın üzərində cəmi 8 kitab var. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.